2023-cü ildə əslində çox rahatlaşacağımız bir il olacaq. Belə ki, 2022-ci illər çox gərgin bir illər oldu. Dünya üçün, ölkəmiz üçün, digər ölkələr üçün gərgin periodlar oldu. Lakin 2023-cü ildən rahatlaşacağımız bir il olacaq. Həqiqətən bu belədir. İlin ən şanslıları Oxatan, Qoç və Şirbüçlər olacaq. Və bu il, bu bürclər üçün bu il çox belə şanslı keçəcək. Həm sevgi baxımından, həm dostluq baxımından, həm əyləncə, səyahət, ən çox gəzib səyahət edən, əylənən bürclər bunlar olacaq deyə bilərik ki. Və 2023-cü ilin may ayından sonra Əqrəb, Buğa, Qız və Oğlaq bürcləri üçün çox verimli bir döngülər başlayır. Həm iş həyatında, həm karyera, həm sevgi baxımından uğurlu bir dönəmə girəcəklər. Həyat motivasiyalarının yüksək olduğu bir vaxtlara dənk gəlir. Sağlıq baxımından, psixolojik baxımından ən çox təsirlənəcək bürclər Oxatan, əkizlər, qız, balıq bürcləri olacaq. Bunlar diqqət etməlidirlər və buna bilmirəm şanssız demək nə dərəcədə doğrudur. Sadəcə olgunlaşacaqları bir dönəmdir, mücadilə edə biləcəkləri bir vaxtlı deyərdik. Evliliyi gözləyən bürclər, tali evliliyini yaşayan bürclər, xərçəng, oğlaq, qoç, tərəzi bürcləri olacaq. Ən çox evlilik bu bürclərin qapısını deyəcək deyək ki. 2023-cü il ümumiyyətlə dolça dövrünə girəcəyi üçün ümumiyyətlə, karyera mövzusunda gənclərin daha çox aktiv olacağı bir dövr başlayır. Həmçinin də elektron pullar, kriptovalyuta, yatırımlar, investisiyaların çox aktiv və gündəmdə ola biləcəyi bir döngü olacaq. Buna görə də tövsiyə edərdim ki, hər kəs 2023-cü ildə yatırımlara fokuslansın, həmçinin də bu onlayn ticarət çox gündəmə gələcəyi üçün insanlar öz işlərini sosial media üzərində daha da rahatlıqla təqdim edə biləcəklər. 1967-ci il avqust ayında doğulan insanlar, 1969 mart ayında doğulan insanlar, 1986 aprel ayında doğulan insanlar, 1987 dekabr ayında doğulan, 2004 dekabr, 2006 iyun ayında doğulan insanların 2023-cü ilin may ayından sonra tali döngüləri başlayır. Yəni həyatlarının tamamilə dəyişəcəkləri bir vaxt olacaq.